Salam əziz xanımlar, biz bugün sizə İtaliya məhsulu olan selektiv firmasının Rebuilding seriyasından olan saç baxımını təqdim edəcəyik. Saçlar yanıqdır, açıcıdan istifadə olunub və saçlar zədəli və yanıqdır. Biz bugün saçı bərpa edəcəyik. İlk seansından, ilk prosedurundan necə gözəl bir təsirini göstərəcəyik, sizə təqdim edəcəyik. Selektiv məhsulları ilk prosedurdan öz nəticəsini göstərdi. Saç parlaq, canlı. Qeyd etdiyimiz kimi ilk prosedurdur. İnşallah 4-cü prosedurda saçlar tam sağlam olacaq və öz parıltısını geri qaytaracaq. Selektiv məhsullarından istifadə etmək bizim üçün çox xoşdur. Baxımlardan yararlanmaq üçün Kibar Beauty Butika müraciət edə bilərsiniz.